Bura Yasama rayonu, Sabes qalan ərazidir. Yolun kənarı daha yaxşı görünmək üçün belə bir hasar yığıblar. Kənardan baxanda çox gözəl görünür. Hətta evə oxşayır. Amma keçəndən sonra görünür ki, bura heç ev də deyil, sadəcə hasardır. Amma hasarın o biri üzü başqa bir həyatdır və belə bir mənzərədir. Yasamalıda həyat bu formadadır. Hasarın bir üzü başqa dünyadır, o biri üzü isə başqa bir dünyadır.